İkən gənc oğlanlardan sövrüşdür, işte, namaz qılmayanlara necə baxırsan? Mən ona bu cür izah verdim. Namaz Allah ilə bəndələrin arasında bir vəhdət və idi. Bir bir sevgi mə. Bir sifarişdi. Dedi məsəl üçün sən gənc oğlansan. Heç xolo bibinə halı sevirsən. Dedi bəli sevirəm. Dedim o sevdiğin adam olubmü səni görüşə çağırsın. Bir vədə versin məsələn, plan saatda plan yerdə olaq, görüşək. Dedim, gedmisənmi? Gedib gətmişəm. Dedim necə ola bilər ki? İnsan sevdiyinin vədəsinə xəyanət eləyə. Dediyi eləyən xəyanətçidir. Dedim bəs sən Allahı sevirsən mi? Dedisə, "Dedim bəs gündə 3 dəfə sənə nəxit göndərən Allahın vədəsini yeritmirəm." Amma gör insan da sevdiyini bədənə xeyal etmir. Namaz yəni Allah ilə bəndələr arasında bir vasitə, bir vədə yeri, bir məkan ki, vədə vermişdir və illərdir bükəsələr ki, deyirlər, Allahı sevirik. Amma beynamazdılar, namazları yox. Onlar özləri bizdən gözəl bir şey, onlar Allah sevinirlər. Allah isə ondan da bizim aramızda heç bir fərq qoymur. Necə bizim rahatımızsa gəlirlər, onların da bətnə gəlirlər. Əzizlər, heç kəs deyə bilməz ki, mən Allahı sevirəm, amma ona 做了啊做了給他設計他設計的設計方案